Bura Araz çayıdır. Balıq belə də çox güclüdür elə, amma ki ara bir gəlir. İndi biz Araz çayındayıq. Araşsın, hem vobladı. Hayırlı olsun kardeş. Sağ ol. İndi yığışıb gedirik. Gördüyünüz kimi çox gözəl sazançıqlar, mazançıqlar. Xeyir olsun qardaş. Xeyir olsun. Adınız nə olur? Sizə təqdim edin özünüzü. Adım Səbuydur. Keçmişlər bizə. Laf yaxşı, laf yaxşı. Gözəl istirahət eləməsi yerdir. Hamını gözləyirəm. Buyurub gələ bilərsiniz. Çox gözəl. Buyurun Rauf müəllim, siz nə deyə bilərsiniz? Yaxşıdır, gözəldir. Doktorla dincəldik. Allah kömək olsun. Bir yerdə gəldik. Şad olun. Sağ olun, var olun. Allah hamının balığını yetirsin. Təşəkkür edirəm. Sağ ol, doktor. Təşəkkür edirəm sənə. Super. Və ən əsas? Ən əsas, doktor Fisherman'ə abunə olasınız. Əsas məsələ budur. Like və like, like. Və like etmənizi unutmayın. Sağ olun.